Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Bu yaxınlarda mən bir çox dostlarımdan Facebook və yaxud digər kanallarla məlumatlar almağa başladım ki, Rusiyanın ən məşhur kitab mağazalarının birində, adı Çitay Qorod'dur, Çitay, yəni Oxu şəhəri Çitay Qorod, onların birində bir ensiklopediya satılır. O ensiklopediyanın içində də qondarma rejimi olan Dağlıq Qarabağ Respublikasının bayrağı, gerbi və onun haqqında məlumatlar yazılır. Onunla əlaqədar olaraq mən bugün bu mağazinə gəlməyə qərar aldım və o kitabı tapıb doğrudan da elə bilgi alıb almadığını, elə bilgilər yer alıb almadığını yoxlamaq istədim. Və doğrudan da o kitabı burada tapdım. Budur o kitab. Kitabın adı Strana Mira. Deməli, yaxından çəksək, görərik ki, bu kitabın deməli, müəllifi kimdir? Birinci ona baxaq. Deməli, SZKO Sankt-Peterburg, yəni bunun açıqlamasına baxaq. Bu kitabın kimin tərəfindən nəşr edildiyi haqqında. Deməli, Большая иллюстрированная энциклопедия страны мира, история населения, карта, климат, экономика, выпускающий редактор Раделов, дизайн обложки Яскевич, подготовка к печати Яскевич. Подписана печать ООО СЗКЭО. Телефон в Санкт-Петербурге, пожалуйста. +7 812 365 40 44. Имейл тоже хорошо видна. Отпечатано в ООО «Первый ИПХ». Тоже в Санкт-Петербурге. Вот номер типографии. Сейчас приступаем к самому главному. Deməli, burada bizim əsas diqqətimizi çəkən şey nədir? Qondarma rejim haqqında məlumat verilir burada. Yəni, Azərbaycan Respublikasında qurulmuş və Azərbaycan Respublikasının ərazisində heç kim tərəfindən tanınmamış bir rejim haqqında, bir respublika haqqında burada məlumat verilir. Sanki onlar suveren bir dövlətdirlər. Bu, Rusiyanın paytaxtı Moskva şəhərində və tamamilə rəsmi bir şəkildə satılan bir kitab. Tamamilə rəsmi. Yəni, birincisi, gəlin o bayrağın özünü tapaq. Görək, doğrudan da belə bir şey var, yoxsa yoxdur. Ondan sonra söhbətimizə davam edək. Çünki elə bir şey olmasın ki, sözlərimiz ancaq şayələr və yaxud da ki, söhbət üzərinə qurulur. Deməli, baxırıq. Bu kitabın 9-cu səhifəsində Dağlıq Qarabağ Respublikası adlı bir bölmə var. Və bu qondarma rejim haqqında burada bütün məlumatlar yazılıb. Yəni, mən bunu bircə-bircə oxumaq istəmirəm. Hətta bu respublikanı, qondarma respublikanın bayrağını da sizə göstərmək istəmirəm. Çünki onlara reklam olar. Onlar üçün böyük bir, necə deyərlər, iş görmüş olaraq, əgər onları reklam eləsək. Ancaq göründüyü kimi bunların burada həm gerbi var, həm bayrağı var və onlar haqqında dəyişik məlumatlar yer alır. Yəni, sanki belə bir dövlət varmış kimi bu kitabda Dağlıq Qarabağ Respublikası haqqında bilgilər verir. Nəysə, bunları reklam eləmək üçün bura gəlməmişik. Bura gəlməyimizin məqsədi başqadır. Biz səhərdən axşama qədər televiziyalarda, nə bilim, qəzetlərdə, internet kanallarında deyirik ki, Rusiya ilə biz dostuq, strategik ortağıq, bilməm bizim belə dost əlaqələrimiz var, filanımız var, beş məkanımız var. Yəni, madəm Rusiya bizə belə dostdursa, madəm Rusiyada Rus məktəbləri Azərbaycanda işləyirsə, dram teatrı işləyirsə, biz onların tarixinə, torpaq bütünlüyünə, necə deyərlər, hörmət göstəriyirsə, bu nədir? Ey mənim səfirliyim, ey mənim diasporam, siz hara baxırsınız? Əgər Rusiyanın paytaxtı Moskva şəhərində belə bir kitab açıq şəkildə satılırsa 1238 rublə, açıq şəkildə, heç kimdən gizlədmirlər, bu gizlin bir kitab deyil. Açıq şəkildə belə bir kitab satılırsa, bu kitabın səhifələrinin 9-cu səhifəsində Qondarma Dağlıq Qarabağ Respublikası haqqında məlumat verilirsə, biz hara baxırıq? Bizim burada işimizin, gücümüzün adı nədir? Bəsdir də. Bəsdir pomidor satdıq, bəsdir pul qazandıq. İndi biraz, yəni, bunu uşaqlar baxırlar. Deyəcəklər, yaxşı, bizim ölkəmiz haqqında məlumat verirlər. Tutaq ki, bunu kimsə Azərbaycanlı bir ailəsi aldı. Bizim ölkəmizdən sonra başqa bir ölkə var. O haradır? Biz ona nə deyəcək? Deyəcək, elə olmalıdır, yoxsa nə deyəcək? Nəysə,
Mənim işim jurnalistikadır. Mən bilirsiniz, sadəcə olaraq bunu sizə göstərmək üçün bura gəlmişəm, bu kitabı. Və mən istəyərdim ki, bu kitab haqqında sizin hamınızın xəbəriniz olsun. Və tədbir alın. Tədbir alın ki, bu kitab yayından çıxarılsın, satışdan çıxarılsın və bu kitabı burada yayınlayanlar cəzalandırılsınlar. Bu çox vacibdir. Əgər biz indi addım atmasaq, ondan sonra özünüz bilirsiniz, axırım olacaq. Bugünkü qısa yayınımız bu qədərdir. Xahiş edirəm, bununla əlaqədər bir tədbir alınsın və mən sadəcə olaraq bir jurnalist kimi öz borcumu yerinə yetirirəm. Mən bura gəlirəm, bunu sizə göstərirəm. Bəlkə də bir çoxların bundan xəbəri yoxdur. Əlbəttə ki, bizim başımız al-verə qarışıb, pul qazanmağa qarışıb. 5-3 manat pulumuzu qazanaq, arendamız və ya ailəmizə çörək pulunu qazanaq, başqa bizi bir şey maraqlandırmır. Ancaq biraz da gəlin siyasi olaraq aktiv olaq. Bu cür təxribatlara yol verməyək. Hər kəsə təşəkkür edirəm diqqətinizə görə və xahiş edirəm bu məsələ haqqında gəlin bir qərar alaq, bir tədbir alaq və bunun qarşısını alaq. Çox sağ olun, salamat qalın.